وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه ومن اقتدى بسنته إلى يوم الدين، وبعد. الدين الإسلامي هو الدين الذي بعث الله به محمدا صلى الله عليه وسلم. إسلام ديني kardeşler o dindir ki Allah subhanahu ve teala Peygamber صلى الله عليه وسلم vasıtasıyla bize gönderip وختم الله به الأديان وأكمله لعباده. الله o dinle bütün dinleri sonladı. Yani o dini göndermeyle İslam dinini bütün dinler artık bitti. Hükümden düştü. Nedir ki Allah Teala buyurur ki اِنَّ الدِّينَ اِنْدَ اللّٰهِ الْاِسْلَامِ. Allah yanında en doğru din İslam dinidir. Ve hemçinin kulları için o dini kamilleştirdi. فَلَا يُقْبَلَ مِنْ اَحَدٍ دِينًا سِوَهُ. Ondan başka hiçbir din hiç kesten kabul olunmaz. Nedir ki Allah Teala buyurur ki مَا كَنَ مُحَمَّدٌ اَبَا اَحَدٍ مِنْ رِجَالِكُمْ. Muhammed sizlerden hiçbir kişinin atası değil. وَلَكِنْ رَسُولُ اللّٰهُ وَخَاتِمَ النَّبِيِّينَ. Lakin o Allah'ın Resulü ve Peygamberlerin sonuncusudur. Ve hemsinin buyurur ki اَلْيَوْمَ اَكْمَلْتُ لَكُمْ دِينَكُمْ وَاَتْمَمْتُ عَلَيْكُمْ نِعْمَتِي وَرَضِيْتُ لَكُمُ الْاِسْلَامَ دِينًا. Bugün sizi dininizi kamilleştirdim, size olan nimetimi tamamladım ve İslam dinini sizin için beğenip seçtim, yani razı kaldığım bir dini. Ve hemsinin buyurur ki وَمَنْ يَبْتَغِي غَيْرَ الْاِسْلَامَ دِينًا فَلَنْ يُقْبَلَ مِنْ. Kim o dinden, o dini koyup başka bir dinin ardıca giderse ondan kabul olunmaz. وَهُوَ فِي الْآخِرَةِ مِنَ الْخَاسِرِينَ. O ahirette hasara uğrayan adamlar. Yani kim İslam'ı koyup başka dinin ardıca giderse ahirette hasarete düşenlerden olar. وَقَدْ فَرَضَ اللّٰهُ تَعَالَى عَلَى جَمِيعِ النَّاسِ اَنْ يُدَيِّنُوا لِلّٰهِ تَعَالَى بِهِ. Allah her bir insanlara ferz edip ki bu dini kabul etsinler, bu dinle dinlensinler. Yani özlerine bu dini götürsünler. Her bir insanlara gönderilip bu din. Nedir ki Allah Teala Peygamber sallallahu aleyhi ve sellem'e hitap ederek deyir ki قُلْ يَا اَيُّهَا النَّاسِ. De ki ey insanlar, yani Peygamber sallallahu aleyhi ve sellem'e deyir ki de ki ey insanlar اِنِّي رَسُولٌ اِلَيْكُمْ جَمِيعًا. اِنِّي رَسُولُ اللّٰهِ اِلَيْكُمْ جَمِيعًا. Ben sizin, yani Allah'ın size gönderildiği bir elçiyim hamınıza. اَلَّذ۪ي لَهُ مُلْكُ السَّمَوَاتِ وَالْاَرْضِ. Yerde göğde ne varsa hamısı ona mahsustu, ona aitti. La ilahe illa hu. Ondan başka ibadet Allah hakkında bu yoktu. Yuhyi ve yumit. Öldürür ve dirildir. Fe aminu billahi ve rasulihi. Allah'a ve onun elçisine iman getirin. En nebiyyul ummi. Hansı ki yazıp okumayı bilmeyen peygambere. Ellezî yu'minu billahi ve kelimetihi. Fe etbe'uhu le'alekum tehtedun. Allah'a iman getirin. Ona tabi olun ki necat tapasınız. Hemsinin Sahih-ül Müslim'deki senediste Ebu Hureyre radıyallahu anh buyurur ki وَالَّذِي نَفْسِ مُحَمَّدٍ بِيَدِهِ لَا يَسْمَعُ بِي أَحَدٌ مِّنْ هَذِهِ الْأُمَّةِ يَهُودِيٌ وَلَا نَسْرَانِيٌ ثُمَّ يَمُوتُ وَلَمْ يُؤْمِنْ بِالَّذِي أَرْسَلْتُ بِهِ إِلَّا كَانَ مِنْ أَصْحَابِ النَّارِ. Nefsim elinde, Muhammed'in nefsi elinde olan Allah'a and olsun ki bu ümmetin Yahudisi ve Nesranisi benim adımı işlerse, bana iman getirmezse cehennem ashabıdır, cehennem ehlidir. وَالْاِيمَانُ بِهِ. Peygamber sallallahu aleyhi ve sellem iman getirmeyi hemsinin. وَالْتَصْدِقُ مَا جَاءَ بِهِ مَعَ الْقُبُولِ وَالْاِذْعَانِ لَا مُجَرَدُ التَّصْدِقِ. Peygamber sallallahu aleyhi ve sellem iman getirmeyden sayılır hemsinin onun getirdiği haberleri tesdiklemek, ona tabi olmak. Ve İslam dini hak olan dindi. دَمَنَ اللّٰهُ تَعَالَى لِمَنْ تَمَسَّكَ بِهِ حَقَّ التَّمَسُّكُ اَنْ يَنْصُرُوهُ. Allah zemanet verir ki kim o dinden yapışarsa, temassuk ederse ona kömek edecek. Ona kömek edecek ve hiç kes o insanın ne önünden ne arkasından zarar verebilmeyecek.
Necə ki Allah təala buyurur ki: "Huvallazi ersala rasulahu bil huda və dinil haqq liyuzhirahu ala dini kulli velau karihal müşrikun." Allah, o Allah ki öz rasulunu hidayətlə, haqq dinlə göndərdi. Öz dinini izhar eləmək üçün. Müşriklər istəməsə də, müşriklər ikrah etsə də belə Allah öz dinini izhar edəcək. Öz dinini yayacaq. Nədə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qiyamətə yaxın elə bir ev olmayacaq ki, ora Allahın dini girməsin. Aleykissalam. Və həmçinin Allah təala buyurur ki: "Va'adallahu allazina amanu minkum ve amilus salihati liyastakhlifannahum fil ard kama istakhlafal ladina min qablihim." Allah sizlərdən iman gətirib salih əməl edənlərə vəd verib ki, onları yer üzünün xəlifəsi eləyəcək. Və İslam dininin əqidəsi var. Yəni bu şəriətdə əqidə var. İnsanın inancı, insanın etiqadı. Və bunu da Allah təala bizə əmr edir. O da nədir? Allahı təkləşdirmək, şirkdə çəkinmək və həmçinin yaxşılıqlara əmr etmək, yalanı qadağan edir, yaxşılıqlara əmr edir, doğruluğu əmr edir, ədaləti əmr edir, günahda çəkindirir, həmçinin əmanəti qorumağa əmr edir, xəyanətdə çəkindirir, vəfalı olmağa əmr edir və həmçinin valideynlərə yaxşılığı əmr edir, valideynlərin asılıqda çəkindirir, qohumluq əlaqələrin birləşdirməyə əmr edir və yaxın qohumlar xüsusən və həmçinin qonşulara yaxşılıq etməyə əmr edir və dinin, şəriətin bütün arasına baxırsan, ancaq Allah subhanət hala təmiz, saf əqidə, salamat mənhəc və gözəl əməllər, ancaq yaxşılıqlar, ancaq ihsan görərsən dinimizdə. Ya amru kullu aməl salih, bütün salih əməllər əmridir. Və yənhən kullu aməl şər, seyyi, bütün pis əməllərdə qadğan edir. Harada pis əməl görsün, necə ki, bin qeym deyir, harada pis əməl görsün, bil ki, İslam onu qadağan edir. Harada yaxşı əməl görsün, bil ki, İslam onu əmr edir. Necə ki, Allah tərəf buyurur ki, İnna Allaha ya'muru bil adli vəl ihsən və itəi zil qurbə və yənhə anil fəhşəy vəl münkəri vəl bəği ya'idhukum lə'aləkum təzəkkərun. Həqiqətən Allah ədalətli olmağa, yaxşılıq etməyi, qohumların haqqını verməyi, fahiş əməllərdən, münkəmənə əməllərdə çəkinməyi, düşmənçiliyi sizə qadağan edir. Hətta aşmağı qadağan edir. Bu sizə olan bir nəsiyyətdir ki, bəlkə xatırlayasınız. İslamın ərkanları, İslamın dayaqları var. Və İslam 5 dayaq üzərində bina edilib. 5 dayaq üzərində. O da nədir? Şəhədətü ən la ilahə illallah və ənə Muhammedə Rasulullah və iqamət salat və itəyə zəkat və savmu ramadan və həccül beyt mən istitə ilə səbirə. Yəni, şəhadət vermək, namaz qılmaq, zəkat vermək, oruç tutmaq və həcc etmək. Və İslam kəlməsinin, İslam nə deməkdir? İslam nə deməkdir? İnsan İslam deyəndə nə başa düşünür? Birdən biri gəlb sənə desə ki, İslam nədir? Mən İslam dinin qəbulləmək istəyirəm. Yəni, onu mənə başa sal. Və İslam nədir? Ona nə deyəcəksiniz? Zahid. Allaha tövbə tabi olmaq. Əl-istislamu lillahi bit tohid. Allaha tohidlə təslim olmaq. İslam budur. Allaha tohidlə təslim olmaq. İtayət və şirk. İtayətdə boyun əymək. Və şirk. Əl-istislamu lillahi bit tohid. Və l-inqiyahu ləhu bit taət. Və l-bəratu minə şirk və əhlihi. Allaha tohidlə təslim olmaq. İtayətlə boyun əymək. Şirk və şirk əhlindən uzaq durmaq. Bu, İslamın tərifidir. Və İslam bu deməkdir. Tövhidlə təslim olursan, itaat edərək boyun əyirsən, şirkdən və şirk əhlindən uzaq durursan. Şirkdən və şirk əhlindən uzaq durmaq necə olur? Sözlə, əməllə və qəlblə. Həm qəlbində şirk əhlinə etiqadların, adət-ənənələrin, batil inancların qəbul etmirsən, həm əməlinlə onu göstərirsən, həm də sözünlə onu deyirsən, dilinlə onu deyirsən. Amma insan vəcəsi qəlbində şirki inkar edir, amma əməllə gələndə müşriklərin bayramlarını qeyd edir, onların inanclarına
hörmətdən yanaşır, yəni sanki hörmət edir inanclarına və s. Hansı ki, insan şirkdən və şirk əhlindən uzaq durmalıdır. Bu da İslamın tərifidir. Və həmçinin iman. İman. İman nədir? İman qavlu min lisan, dillə demək şahadəti kəlməni. Kəlməyi şahadəti dillə demək, etiqadun bil qalb, qəlblə etiqad etmək və əməldə onu göstərmək. Bunlar hamısı üç şeydə cəm olub. Bunlar hamısı üç şeydə cəm olub. Onlar da nədir, qardaşlar? Onlar dilin, deməli, qəlbin əməli, qəlbin sözü. Dilin əməli və dilin sözü və əzaların əməli. Bu üç dənə şeydə cəm olub. Qəlbin əməli nədir? Qəlbin əməli ixlas, təvəkkül, sevgi, məhəbbət, raca, qorxu və s. Qəlbin sözü nədir? Yəni, qəlbin etiqadı. Həmçinin dilin sözü nədir? Zikir, Quran, təsbihat etmək, dilin sözü, şəhadəti tələffüz eləmək. Həmçinin dilin əməli daha doğrusu dilin sözü şəhadəti demək, dilin əməli zikir, Quran etmək, Quran oxumaq, zikr etmək. Əzaların əməli isə nədir? Namaz, ruku, səcdə, sədəqə vermək və s. Tavaf etmək və s. Bu əzaların əməlidir. Və iman bu şeydə cəmlənib. Dil, qəlb və əzalar. İnsan dillə deyərsə, mütləq qəlbdə təsdiqləməlidir və əməldə onu göstərməlidir. Və bunlar cəm olmalıdır ki, iman səhih olsun, səhih sayılsın. Və həmçin imanın ərkanları neçədir? 6 ərkanı var. O da nədir? Allaha, kitablarına, mələklərinə, peyğəmbərlərinə, axirət gününə, qəzab qədərinə, şeyxinə və şərinə. Və İslam dininin yəni İslam əqidəsinin əsasları əsas bunlardır. İslam əqidəsinin əsasları əsas bunlardır. Yəni Allaha, mələklərinə, kitablarına, rasullarına, peyğəmbərlərinə, qəzav qədərə və axirət gününə iman gətirmək. Bu 6 dənə əsaslardır. Və bu da imanın əsaslardır, imanın dayaqlardır. Kim bunlardan birini inkar edərsə, yalan sayarsa və həmçinin şəkk edərsə və s. nə olur? Küfrə, böyük küfrə düşər və dindən, millətdən çıxar. Və bunlar hamısı nədir? Bunlar hamısı Cəbrail əleyhissalamın hədisində varid olmuşdur. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir gün yanına gəlir Cəbrail əleyhissalam soruşur ki, İslam nədir? Yəni, İslam budur. Şəhadət, namaz, zəkat, oruz, həc. Deyir, iman nədir? İman budur. Allaha, kitablarına, mələklərinə və deyir, altı şərtləri deyir. Və deyir, ihsan nədir? Deyir, ihsan Allaha görülmüş kimi ibadət etmək, sən onu görməsən, o səni görür. Və sonda nə deyir Peyğəmbər s.ə.v? Deyir, ey Ömər, ətədiri, bilirsən midir o kimdir, mən huva? Deyir, Allah və Rəsulü daha yaxşısın bilər. Deyir ki, huva Cibril ətəkum yuallimakum dinakum. O gəlmişdi ki, sizə dininizi öyrətməyə. Yəni, Peyğəmbər s.ə.v bu üç dənə şeyi, İslamı, imanı, ihsanı din adlandırdı. Bu üç şey nədir? Dindir. Din bundan ibarətdir. İslamın şərtləri, qaydaları, necə dedik, zikir etdik, xatırladıq, imanın və ehsanın. Və din bundan ibarətdir və dinin də əsası bulardır. Allah bir daha doğrusun. Qul qavli həzə, əstəxrullah, əliyyə və ləkum, və səl-müslim, yutudəm, əstəxruh, dinnə və ləqafur rəhim.